xoş haldır ki, son vaxtlarda heyvanlara fikirləşirəm ki, qayğı diqqət daha da artıb. Küçədə bunun şahidi olursan, kimsə aparır, su verir, kimsə yuva düzəldir, kimsə yemək verir. Biz də bir heyvansevər dostumuzla bağlantı eləmək istəyirik. Abdullah Bəylərov hazırda bizi gözləyir və görürük artıq öz iti ilə bərabərdir. Abdullah, sabahınız xeyir olsun. Sabahınız xoş gördük. Necəsiz? Yaxşıyıq, çox sağ olun. Siz necəsiz? Biz də yaxşıyıq. Abdullah, biz düşündük ki, hava yağışlı olanda heyvanı, yəni körünü siz gəzintiyə aparmazsınız. Yox, bizdə yağış, qar, isti fərq eləmir. Hə, fərq eləmir. Hər gün gəzintidir, bəli. Körü bizim dostumuzdur. Körü bizim studiyamızda da olub hətta. Artıq sosial şəbəkələrdə məşhurdur. Üzün ayrıca bir səhifəsi var. Çoxunun qazanmadığı izləyiciləri o qazanıb. Öz əməlləri ilə, maraqlı videoları ilə. Ulduz da ona görə bugün bizim də efirimizdədir. Biraz dostunuzla münasibətinizdən danışaq. Heyvanlara münasibətdən, sevgidən danışaq. Buyurun. Əvvəlcə sizə təşəkkür edirəm. İctimai kanalına və kollektivizə belə gözəl tutmamışsınız. Bütün heyvansevərlər adına sizə təşəkkür edirəm. Biz təşəkkür edirik. Abdullah, siz kör ilə demək olar ki, zamanınızın çox hissəsini keçirirsiniz. Heyvana bu qədər sevgini göstərmək üçün, bir itə, ev heyvanına sevgini göstərmək üçün öz işlərini kənara qoymalısan, yoxsa elə özünlə bərabər bütün işlərə də aparmalısan? Əslində, əvvəl-əvvəl düşünürdüm ki, öz işlərimizi kənara qoymalıyıq, müəyyən vaxt ayırmalıyıq. Amma bizdə biraz fərqli oldu. Bir müddətdən sonra artıq işlərimə də itlərimi salmağa başladım. Məsəl üçün, idmanıma da itlərimdən getməyə başladım, işimi də itlərimdən görməyə başladım. Ona görə məndə biraz ola bilər, biraz fərqlidir bu. Amma demək olar ki, hamının heyvan sahibi olan hamının həyatında mən işlərində də heyvanlar iştirak edir. İtlərimi dediniz, neçə itiniz var hazırda? Necə? Neçə itiniz var hazırda? Neçə it saxlayırsınız? Hazırda iki itim var. Neçə? İki itim var hazırda. İki itiniz var. Abdullah, bilirsiniz nə maraqlıdır? Baxın, heyvan sahiblənmək istəyən insanlar olur da. Çox sevirlər, həyəcanlıdırlar, götürüb saxlamaq istəyirlər. Amma hər adam da heyvan sahiblənə bilmir də. Nə məsləhət görürsünüz? Kim heyvan sahiblənməlidir, heyvan saxlamalıdır? Əslində, mən bu heyvan sahibi olmaq istəyən hamıya əvvəlcə deyirəm ki, əvvəlcə araşdırmaq lazımdır hansı heyvanı sahibləndiyinizlə bağlı. Çünki elə itlər olur ki, məsəl üçün, çox aktiv olur. Onları günlük məşqləri var, günlük gəzintiləri var. Mütləq şəkildə onlar o günlük gəzintilərini, enerjisini xərcləməlidir. Çünki bunu eləmədikdə evdə sizə daha da çox problem yarada bilir. Problem dediyim nədir? Yəni, biraz o enerjisini evdə çıxır, evdəki əşyalardan və yaxud ora-bura qaçmaqla. Məsələn, xaskilər bilirəm ki, elədi, məsəl üçün. Abdullah, siz təbii ki, onun çətin məqamlarından danışırsınız, amma gəlin real xərclərindən də danışaq. Bir itə göstərdiyiniz qayğıda nə qədər aylıq xərciniz çıxır? Çünki sevgini hamı istəyir, göstərsin, amma onun maliyyə məsələsi də var axı. Bəli, bəli, bu da əslində vacib mövzulardan biridir. Heyvan sevənləri, heyvan sahiblənmək istəyənləri başa düşürəm, amma bunu bilmək lazımdır ki, bunun müəyyən xərcləri də var ki, çünki əgər bir heyvanı sevirsinizsə, deməli siz onun sağlamlığı ilə də, onun baxımı ilə də, onun yeməyi ilə də düzgün şəkildə məşğul olmalısınız və bunları da ki, düzgün şəkildə yerinə yetirmək müəyyən xərc tələb edir. Düzdür, xərclər aya görə dəyişir, məsəl üçün, həkim olan ayı olur, yeməyinə görə dəyişir, məsəl üçün, elə çəkisi az olan itlərdə daha az yemək edirlər. Amma mən minimum deyərdim ki, minimum 200-250 manat arası orta baxım üçün bu qədər. Yəni, minimum 250 manatlarına keçməlidir. Bəli, bəli. Körünü tanıyırıq, Abdullah. Bəs digər içinizin adı nədir? Haradadır indi? Bəs niyə ayrı seçkiliyi salırsınız onlar arasında? Körünü də göstərim. Aa, bu körü deyil. Hə, bu körü deyil. Kör adı ilə gəlib dayanım yalnız. Kapağı da var. Hə, bu da körü. Körünün kepkasıdır. Hə, körü ki, başında papağı olandı. Biz sizə, o birinin adını nə dedi siz? Teri dedi. Yox, eşitmədim onun adını. Necə? Bob. Hə. Hobi. Ya Bob dedi, ya da Fob dedi. Nəsə, ikisindən biridir. Uğurlar arzuluruz sizə. Bizim əvəzimizdən də əzizliyin, bir qucaqlayın dostlarımızı və təşəkkür edirik, Abdullah. Çox sağ olun. Minnətdarıq sizə bağlantı üçün.